Bir qış gecəsində soyuqdan donub səni gözləmişdim. Evinizin yanında toydan gəlirdin. Rəfiqələrin ilə çox baxardıq bir-birimizə, amma aramızda söz yox idi. Gözlərimiz deyərdi bir-birinə, sevirəm, sevirəm. Tanımadın o gecə məni, yanımdan keçdin qorxa-qorxa. Sanki gözlərin yaddaşımı sildi, sən evə getdin. Mən isə sənin pəncərənə baxa-baxa qaldım. Aylı, ulduzlu qış gecəsində. Soyuq iliyimə işləsə də mənə xoş idi. Pəncərənə baxa-baxa qalmışdım. Yeniyetmə ağlımla gözləyirdim. Pəncərə açılar, pıçıltı ilə çağıracaqsan. Sevgilin soyuq olar, ged evə. Artıq gecdi, səni çox sevirəm. Amma nə pəncərə açıldı, nə mən getdim. Göydə ay məlul mənə baxırdı. Bəlkə də yazığı gəlirdi. Soyuqdan donmamaq üçün atılıb düşsən də xeyri yox idi. O qədər gözlədim ki, ay mənim kölgəmi sənin pəncərənə çatdırmışdı. Dönüb aya baxdım. Elə bir gülümsəyirdi. Ya da demək istəyirdi, əlimdən ancaq bu gəldi. Nə biləydim ki, ayın bəxş etdi bu hədiyyə, sənə məndən də yaxın oldu, özgə kölgə ilə qismət oldum. Üstündən neçə illər keçdi, yenə aylı ulduzlu bir qış gecəsi. Təsadüfən o küçədən keçəndə gözüm sataşdı sənin pəncərənə. Solmuşdu, amma məni tanıdı. Kədərli baxdı. Ay da tutulmuşdu. Amma ürəyindən keçirdi yenə, nə eləsə mənə kömək etsin. Yolunu tez-tez saldı. Bir də ayıldım ki, kölgəm yenə sənin pəncərəndə qaldı. Amma nə fayda, nə sən orada varsan, nə mən o yaşdaydım. Yenə də o pəncərə bir ilahi məbəd kimi baxıb, sakitcə uzaqlaşdım və mən uzaqlaşdım. İllər ötüb, artıq nə o ay mənə baxır, nə də o pəncərə məni gözləyir. Sadəcə keçmişdən boylanan bir kölgə kimiyəm, xəyallarla danışan, amma heç vaxt səsi eşidilməyən. Sən gedən küçələrdə bir zamanlar qalmış addımların, indi yalnız mənə tanışdır və pəncərəm, bir vaxtlar dua yerim olan o pəncərə, susqun bir heykəl kimi ardımca baxır. Mən isə könlümün o üşüyən gecəsində donub qalan sevgini ilahi bir ant kimi ürəyimdə daşıyıram hələ də. Ürəyimdə daşıyıram hələ də.